قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. İnşallah sizinlə, qardaşlar, 3 əsas kitabına başlayırıq Allahın izni ilə. Allah Azza və Cəllə istəyirəm ki, faydalı eləsin, xeyirli, bərəkətli eləsin. Həm bizim üçün, həm də dinləyənlər üçün. Deməli, həqiqətən də bu dünyanın ən xeyirli şeylərindən biri nədir? Elm məclisi. Çünki elm məclisinə gələn insana ən azından 4 fəziləti var. Birincisi, ona qəbr haçılığı gəlir. İkincisi, onu Allahın rəhməti bürüyür. Üçüncüsü, onları mələklər əhatəyə alır. Dördüncüsü, Allah onları öz qatında zikr edir. Və sonra Allah Rasulü sallallahu əleyhi və səlləm deyir ki, əgər kim gəlməzsə, onun nəsibi olmaz. Onun, yəni, kimin əməli gecikərsə, onun nəsəbi ona fayda verməz. Yəni, əsl nəcabət insana fayda verir. Bəzi insanlar var, deyirlər ki, əşi deyir, oğlu ibadət edir, anası və ya atası ibadət etmir. Deyir ki, heç nə olmaz, oğlumun xətrinə mənə buraxarlar. Heç Nuh Peyğəmbərin xətrinə övladını əff etmədilər. İbrahim Peyğəmbərin Peyğəmbər idi o, atasını əff etmədilər. Muhammed sallallahu aleyhi ve selləmə görə əmisini əff etmədilər. Ona görə, yəni qohumluq bağı tovhid olmasa, Allahın dini olmasa, iman olmasa fayda vermir. Yəni, iman olmalıdır ki, fayda versin, dedim. Həmçinin Lut Peyğəmbərin, Nuh Peyğəmbərin zövcələrinə fayda verməli. İncə ki, Allah Azə və Cəllə onlar haqqında Quran-ı Kərimdə xəbər verir. Yaxşı, ona görə ən xeyirli yerlərdən biri haradır? Elm məclisləri, elm məclisləri. Və insan gərək ki, dinini müəyyən bir səviyyədə saxlasın. Heç olmasa, insan elm tələb etmirsə də, yəni, elm tələb edən deyilsə də, əslində, elm tələb etmək bütün hər bir müsəlmana vacibdir. Hədisdə gəlib ki, tələbul ilmi fəridatun alə kulli muslimin. Yəni, elm tələbi hər bir müsəlmana vacibdir. Bu hədisdir bu. Allah Rasulü sallallahu aleyhi ve selləmin sözüdür. Ona görə, insan gələn inəsin, elm öyrənsin. Lakin elmin təhsilatları var, dərinlikləri var, o yox. Amma hamıya vacib olan elm var. Heç olmasa onu hamı bilməlidir. Ha? Bilməliyik ki, İslamın tərifi nədir, imanın tərifi nədir, elin? Bilməliyik ki, tovhid nədir, qisimləri nədir, Rəbbimizə necə ibadət edək, onu necə ucaldaq, dua edəndə Rəbbimizə tərifi necə edək. Yəni, çünki biz duaya möhtac axı. Qulmə, yəbu'u bikum, Rabbi, ləvlə duaukum. Deyək ki, əgərdir, sizin Rəbbinizin qatında da heç bir dəyəriniz olmaz, əgər duanız olmasa. Yəni, duanız olmasa Rəbbimiz qatında nə dəyərimiz var bizim? Ona görə dua. Həmçinin hədisdə gəlib ki, Allah Rasulü sallallahu aleyhi ve selləm buyurur ki, Məlləm yəsəlillah yağzab aleyhi. Kim Allahdan istəməsə, Allah ona qəzəblənər. Mən fikir verir. Hətta namazın belə insanın doğru olması, yaxşı olması, xeyirli və bərəkətli, xuşulu olması üçün insanın elmə nəyi var? Ehtiyacı var. Bax, bir var sən, bunu bilirsən və sənin namazın necə gedir? Bir var sən, deyəcəm şeyi, yəni deyəcəm inşallah. Bir var sən bunu bilmirsən, sənin namazın heç nə olub gedir. Misal üçün, bax, sən Fatihəni oxuyursan və sən bilirsən ki, sən Fatihəni oxuyanda Rəbbin sənə müraciət edir. Sən Əlhamdü Rabbil Aləmin deyəndə Rəbbin deyir ki, əsnə aləyə əbdi. Yəni, qulum məni təriflədi. Sən qulum məni həmd etdi. Həmd etdi. Sən deyəndə ki, Ər-Rəhmən Rəhim deyir, qulum məni təriflədi. Əsnə aləyə əbdi. Sən deyəndə ki, Məliki umiddi deyir, qulum məni ucaqdı. Məccədəni əbdi. Və sən deyəndə ki, İyyəkə nə'budu və iyyəkə nəstəyin, deyir ki, mən bunu qulumla iki yerə bölmüşəm. Yarısı qulumundur, yarısı mənim. Sən təsəvvürlə, hər dəfə namazı deyəndə o sözlərdə Rəbbin sənə xüsusi müraciət edir. Yəni, sən bunu bilərəkdən deməyin, görsən namazını necə ucaldır, necə xuşulu edir.
Və sonra sən desən, ihdinə sıratəl müstəqim, sıratəl ləzəyinə ənəmtə aleyhim, qayril məqdub aleyhim, vələd dalin deyib, bunlar hamısı mənaları bilirsiniz. Bunlar hamısı qulum üçündür, mən ona istədiyi veriləcək. Allahın sözü. Və sonra sən bir surə oxuyursan, təkbir gətirib, gelsən rukuya. Və sən rukuda Rəbbivi təzim edirsən. Deyirsən ki, Sübhana Rabbiyəl Azim. Sübhana Rabbiyəl Azim. Sübhana Rabbiyəl Azim. İnsan Rəbbini təzim etməsi duaların qəbul olma səbəblərindəndir. Ona görə Rəbbimiz bizə səcdədən qabaq ruku əmr edib ki, Allaha tərif edək. Allaha tərifləyək, ucaldaq. Hədisə deyək ki, tərif etmək Allahın xoşuna gedir. Çünki o tərifə layiqdir həqiqətən. Və sonra sən neynirsən? Rukudan qalxırsan, bax, tərif etdin, indi həmd edirsən. Səki, səmi Allahu limən həmidə. Allah həmd edənin duasını qəbul edər, eşidər. Yəni, orada səmi Allah, yəni xəbərdir Allahdan. Yəni ki, xəbər bir mənə nədir? İnşə. Yəni, o deməkdir ki, sən həmd et Rəbbivə. Kim həmd edərsə, Allahın duasını qəbul edər. Və sonra sən deyir ki, Rabbənə və ləkəl həmd. Ey Rəbbim, mən həmd etdim sənə. Fikirdir. Və sonra sən hətta o həmdə artırırsan. Sən həmdən, kəsiran, tayyiban, mübarəkan fi. Həmd, böyük, mübarək, pak həmdi sənə edirəm, ey Rəbbim. Və sonra bu həmd edəndən sonra görsən Rəbbivə həmd etdin. İndi deyir ki, səcdəyə get, mənə dua et. İnsan səcdəyə gəlsən, bir dənə də Allaha tərif edirsən, desən ki, Sübhanə Rabbiyəl Ələ, və sonra sən istədiyin qədər dua edə bilərsən. İndi sən bunları biləndən sonra dua etməyin, gör, duanın və namazın, görsən bir rükətini sənə neynədi? Gör, bir rükət, sən necə namaz qıldın? Yəni, hətta biz bunu danışdıq, elə bir ki, hamımız namazdaydıq. Yəni, fikir verirsən, heç nəinki namazdaydıq, biz burada danışırıq. Amma danışandaydı sən ki, Subhanallah, hamımız özümüzə az qalan namazda hiss edirik. Nəyə görə? Çünki, bax, elm, sən, yəni, bilmək insanı əmələ sürükləyir. Yəni, bilməsən, əməl edə bilmirsən. Yəni, biləsən ki, onu, əməl edəsən, namazın da namaz olsun. Onu görürsən ki, yəni, alimlərlə, alim olmayanların fərqi bilmir. Qul həli yəstəvü ləzini yələmun və ləzinə lə yələmun. De ki, heç bilənlərlə bilməyənlər eyni ola bilərmi? Ona görə insan gələk öyrənsin ki, ibadəti düzgün olsun. Yəni, insanın ibadəti olmazsa Allah qatına dəyər var. Ona görə bu dərslər, yəni Allahdan istəyirəm ki, indi yəni, mübarək eləsin, xeyirli bərəkətli eləsin. Tovhid dərsləri, yəni çalışaq ki, buraxmayaq. Yəni, buraxmayaq. Yəni, ola bilər, işimiz ola bilər, gücümüz ola bilər. Bax, bu uca şeydir. Bu, yəni, dərsdir, elmdir, uca şeydir. Ən uca şeydir. Əgər insan bunu aşağı şeylə dəyişəndə məhrum olur. Yəni, bu dərsdir, sən isə bugün işim var və yaxud da bugün yorğunam, getməyim. Ha? Sən onu başqa şeylə dəyişdin, işlə dəyişdin. Bax, hətta fikirləşmək belə onun düzgün deyil. Nəyə görə? Fikirləşsən belə görsən, gedə bilmirsən. Bir dənə fikirləşsən ki, bəlkə ora gedim, bəlkə bura getməyim. Getdi, gedə bilmirsən. Gələ nə eləməsən, qəti olmaq. Dəsə, yox, mən bugün mütləq getməliyəm. Yəni, elm öyrənməliyəm. Yaxşı, biz keçirik üç əsas kitabının şərhinə. Üç əsas kitabı Şeyx Muhammed İbn Abdülvahab İbn Süleyman Ət-Təmiminin kitabıdır. Və bu kitab necə bir kitabdır? Yəni, dinin əsaslarından danışır. Yəni, ki, nəyi öyrədir bizə? Rəbbin kimdir? Peyğəmbərin kim? Dinin nədir? Subhanallah. Gör, nəyi öyrədir? Və ancaq kitab nəyin üzərində? Dəlil, Quran və sünnə. Bax, biri gəlib bizə desə ki, bu məsələ belədir, bu məsələ belədir, çünki mən deyirəm belədir. Və yaxud da falan kəs deyib belədir, o biz kəs deyib belədir. Sən deyəsən, qarış. Yəni, biz o kəsləri qəbul etmirik ki, və yaxud da ki, o kəslər adi adamlardır. Bir də var ki, şeyx bu kitabda danışdığı sözlər kimin sözlərdir? Allahın və Rəsulun. Hansı ki, onlar, yəni, kimdir? Allah Azərcə onu rəhmət olaraq göndərib aləmlərə. Yəni, hətta biz, insanda şübhə də yaranmır ki, yəni, görəsən şeyxin dediyi düzdür ya yox, aydın mı? Gör, şeyx nətər, yəni, Quran və hədis üzərində qurub. Yəni, deyir ki, mən demirəm bunu. Bunu deyən kimdir? Ey müsəlman, sənin Rəbbin deyir bunu. Və sənin Peyğəmbərin bunu deyir, sallallahu aleyhi və səlləm. Ona görə sən deyir, buna diqqət et.
Və sən bu, yəni nədir? Üç əsas qısac olaraq nə suallarıdır? Qəbir suallarıdır. Yəni demək istəyir ki, üç əsas sözünü qoymaqla sən ki gözünü yumduğun dünyada birinci sənə lazım olan budur. Və sənin nə zövcən, nə yoldaşın, nə anan, nə atan, nə övladların, nə sənin qohumların, nə sənin qardaşın, bacın, heç kim sənin yanında olmadığı vaxt bu suallara öyrənməyin sənin yanında olacaqdır. Çünki insan, bax, qəbirdə sual verir, deyək, mən Rabbuk, mən dinuk, mən nəbiyyuk. Deyir ki, sən Rəbbin kimdir, dinin nədir və Peyğəmbəri kim olur? Deyir, bunlara asi insanlar cavab verə bilmir. Günahkar, hansı ki günahlar, böyük günah sahibi olublar onlar. Olacaq. Amma kim cavab verir? Mömin, hansı ki o cənnət əhlindəndir, hansı ki ona cəhənnəm yazılmıyır, Allah qorusun. Və kafirlər cavab verə bilmirlər. Ola nə deyirlər? Necə deyəcəklər? Hə, hə, və ədri. Dizmək istəyəcək, belə olacaq. Hə, eləyəcək, dayanacaq, çıxmayacaq ağzından. O biləcək onu ki, bunu demək lazımdır. Amma hə, eləyəcək, o çıxmayacaq, deyə bilməyəcək. Və sonra bir dənə o söz deyəcək ki, lə ədri. Mən deyə bilmirəm. Bilmirəm yəni. İki dəfə hə, gəlir. Bəli, bəli. Üç dəfə gəlir. Hə, hə, lə ədri. Ya iki, ya üç dəfə indi filmə az qur. Yadımda qalan kimi. Yaxşı, mətnə başlayırıq. Kimin şərhi ilə? Şeyx Heytəmi Sərhənin şərhi ilə. İnşallah Allahın izni ilə. Deməli, başlayırıq Şeyx Heytəmi Sərhənin şərhi ilə. Buyurur ki, şeyx deyir ki, Elhamdülillah, nəhməduhu, nəstəinuhu, nəstəğfiruhu. نعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد يعني bu nədir biz qabaqda başladığımız yani hər dəfə yani xutbələrin və kitabların əvvəlində verilən müqəddimədir yani Allah Rəsulü sallallahu əleyhi və səlləm bu müqəddimə ilə başlayardı yaxşı Şeyxin müqəddiməsi var, Şeyx Heysəminin müqəddiməsi. Müqəddimət beynəyədir, əşşarh. Müallif həzəl mətin. Bu mətnin müəllifi kimdir? Şeyx Muhammed ibn Abdülvahad, Mücəddid Dəvət-i Təvhid, İmam Muhammed ibn Abdülvahad, İbn-i Süleyman, Ət-Təmimi. Künyatı və Abul Hüseyin. Künyası Abul Hüseyin olur. Uşaqların adları, Əhl-i Beytin adları olub. Yəni, Əli, Həsən, Hüseyin, yəni onlar olub, yəni uşaqlar, qurtların adları. Bu ilə fi Əl-Uyeynə sənədə xamsin, xamsitə aşara, miyə və əlf. Yəni, 1115-ci ildə Hicrinə. Yəni, Uyeynə adlı vilayətdə yəni, doğulub. Tufiyə fi Əd-Dər'iyyə. Yəni, Dər'iyyə adlı yerdə vəfat edib, sənətə 6200 və 1000. Yəni, 1206-cı ildə. Neçə yaş eləyir? Ha? 89 yaş eləyir, təxminə, edəm? Şey, uzun ömürlü olub. Və 1115, 1205, 89 ildə. Yoxsa 91. 91 eləyir. 1115-də doğulub, 115. Elə bir ki, 75 orada. Deməli, 100 üstünə 90 gələndə eləyir. 205. 206-da 91-də. 91 eləyir. Yaxşı, ən birinci, biz bu elm tohid elmidir. Tohid yəni Allahın haqqından danışan elmdir. Bax, bugünkü dərs budur. Liməcə nədursu təvhid? Təvhidi niyə öyrənirik? Amin. Niyə öyrənirik təvhidi? Təvhidi nədir öyrənirik ki, yəni əməllərimiz qəbul olsun. Əməllər qəbul olsun. Yəni, bir, burada olan şeylərdən biridir. Yəni, təvhid, əməllər yalnız təvhidlə qəbul olunur. Yəni, insan Allaha şərik qoşarsa, əməllər qəbul olunmur. Amma insan Allaha şərik qoşmazsa, ibadətini təvhidlə Allaha xalis edərək edərsə, nə olur? Əməllər qəbul olur. Bu bir. Aha.
Sıra kim nə bilir bu barədə? Günahların bağışlanması səbəbidir. Rahatçılığa səbəbdir. Əksən sonra qəlb rahatçılığına, deyilmi? Sonra Can tövbədə kəndə gələcək. Ay sağ ol. Sonra Yəni Allah bizi ona görə yaradı. Ay sağ ol. Ay sağ ol. Peyğəmbərin şəfaətində səbəbdir, əhsən. Neçə oldu? 7 oldu. Sonra bir dənə qaldı, hansı? Səbəb, təksiril həsənət. Yox, xeyir işlərin artmasına səbəb. Bax, bu 8 dənəni gələn dəs əzbəriyirik. Gələn dəs. Bax, sual veriləndə ki, nəyə görə biz tovhidə öyrənirik? Sayırıq. Ənnə Allah xələqənə min əclihi. Çünki Allah bizi onun üçün yaradıb. Sonra deyir ki, lə yəqbəlullah əyyə əməlin illə bihi. Yəni, Allah əməlləri yalnız tohidlə qəbul edir. Yəni, tohid olmasa qəbul etmir. Lə yədxul cənnətə illə müvahid. Allaha, yəni, şərik qoşan insan cənnətə girə bilməz. Yalnız müvahid. Yəni, Allaha şərik qoşmayan insan nəyir, cənnətə girir. Yaxşı, sonra səbəbünün təksiril həsənət, xeyir işlərin artmasına səbəbdir. Tohid, edin Muhammed, tohid öyrəmək. Səbəbünün təksiril seyyət, günahların başlaması səbəbdir. Səbəbünün lihidayətin, lilhidayəti, ol istiqrarıl əmin, əmin, bax, hidayətin və əminamanlığın nə idi? Səbəbidir, tohid. Məsələn. Yaxşı, sonra deyir ki, səbəbün lütumaninə, qəbr haçılığın səbəbidir, səbəbün lişəfəətin Nəbi sallallahu aleyhi ve sellem. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellemin şəfaətinə səbəbdir. Dəlillər nədir? Dəlillər deyək. Deməli, Allah bizi onun üçün yaradıb. Dəlil nədir? Və mə xələqtü cünnə və nisə ləliyəbudun. Deyir, mən insan, Əzariyyə surəsi 56-cı ayə. Mən insanları və cinləri yalnız mənə ibadət etsinlər, ibadətdə mənə təkləşdirsinlər deyə yaratmışam. Sonra deyir ki, Allah tohidsiz əməli qəbul etmir. Deyilim? Və mə umiru illə liyəbudun. Allah'a müxlisin nəhuddin. Onlara əmr olmuşdu ki, dini yalnız Allaha məxsus edərək əmr olunub. Deməli, bulsuz əməl qalb. Həmçə şirkə olarsa, bax, deyir ki, lə'in əşrəktə ləyəhbətən nəamələkə və lətəkunə nəminən xasli. Əgər Allaha şərik qoşsan, əməlin batil olar, deyir. Deməli, tohid olmasa əməl qəbul olunmur. Aşağı. Sələdir ki, ləyədxulü cənnətə illə müvahidun. Cənnətə yalnız müvahid. Yəni, deyir ki, ləyin əşrək də, ləyəhbatan əməlik, və lətəkunənə minin xasirin. Deyir ki, əgər Allah şəhəri qoşsan, deyir. Əməlin pulç olar və kimlərdən olarsan? Deyir, cəhənnəm əhlindən olarsan, xasirinlərdən olarsan. Deyir ki, İnəhu mən yüşrik billəh, fəqəd hərrəməllə aleyhir cənnə, və mən uahunnar. Deyir ki, əgər kim Allah şəhəri qoşarsa, yəni tohid olmazsa, Allah ona cənnətə haram edər. Və onun yeri hara olar, o da olar. Yəni, onun yeri cəhənnəm olar. Deməli, üçüncünün də dəlli. Sonra deyir ki, səbəbün təksiril həsənət, xeyir işlərin artmasına səbəbdir. Yəni, onun dində qaydalardan biridir ki, Allah Azəbə Cəllə xeyir işlər görənlərin xeyirlərini artırır. Deyilmi? Amma pis işlər görənlərin pisliyi artır. Fi qulubihim maradun, əzədəhumullah maradun. Onların qəlbində xəstəlik və Allah xəstəliklərini artırır. Deməli, amma xeyir işlər dalınca xeyir işlər gətirir. Tövhid ən böyük xeyir işdir. Necə o tövhid, yəni arxasınca başqa xeyir işlər gətirməsin. Aydın mı? Sonra deyil, səbəbun təkfir seyyət. Yəni, buna dəlil nədir? Bəli. İnnə Allah lə yəğfiru ən yüşrəkə bih. Və yəğfiru mədunə zəliklimiş. Allah özünə qoşan şirki bağışlamaz. Və sən tövhid, amma deyil, onunla istədiyinə bağışlayın. Tövhid əhli üçün bağışlayın. Yəni, şimdi başqa əzizdə gəlir, deyil ki, Yəbnə Ədəm, ünnəkə لو أتيتني بقراب الأرض خطايا ثم لم تشرك بي شيئا لأتيتها بقرابها مغفرة. Deyir ki, ey adam evladı, sən mənə yer dolusu günahla gəlsən, sonra mənə şərik qoşmasan, mən sənə o qədər bağışlanmayla gələrəm. Deməli, tohid olarsa, insanın yəni, günahları bağışlanır. Yaxşı, səbəbun lilhidayəti və istiqrar əl-əmin. Bunun dəlili nədir? Hidayətin və əminamanlığın dəlilidir. Əlləzina əmənu və ləm yəlbəsu imanuhum bi zulmin. Ulaikə ləhumun əmnu və hum
Muhtədun. İki, iman gətirib imanlarına zülüm, yəni şirk qarışdırmayanlar üçün, yəni tövhid əhli olan, şirk qarışdırmayanlar üçün nə var? Əminamanlıq və hidayət var. Deməli, biz istəyiriksə ölkəmiz əminaman olsun, biz istəyiriksə ki, özümüz əminaman olaq, hidayətimiz olsun, ailəmiz əminaman olsun və qardaşlarla aramız əminaman olsun, nə olmalıyıq? Tövhidi yaxşı bilməliyik. Çünki tövhid olmayanda, İsa Rəbbindən qorxmayana sən eləyirsən. Yəni, bir var Allaha razı salmaq üçün əməl etsən, bir var nəfsi razı salmaq üçün əməl etsən, bir var kimisə razı salmaq üçün əməl etsən, bir var nəsə əldə eləmək üçün əməl etsən. Yəni, fikir ver, tövhid əhli yalnız Allaha razı salmaq üçün əməl etsən. Ona görə Allah ona əminəmanlıq və hidayət verir. Sonra deyir ki, səbəbun litu məninəti. Qəlb rahatçılığı nədir? Səbəbdir. Yəni, qəlb rahatçılığı üçün səbəbdir. Buna dəlil nədir? Tövhidin qəlb rahatçılığı. Qəlbini yalnız Allaha Ələ bi zikrilləhi tətmainnəl qulub. İki, qəlblər yalnız Allahı zikr etməklə rahatçılıq tapar. Həm üçün başqa ayda Allah Azəcə önə deyir ki, mən a'rada an zikri sonra fə innə ləhu məişətən dankə. Kim mənim zikrimdən, tövhidimdən, imanımdan uzaq qalarsa, ona sıxıcı həyat verirəm. Və nəhşuruhu yevməl qiyamət ə'mə. Onu qiyamət günü kör olaraq gətirən müzrüm. Qalə Rabbi ilmə həşərtəni ə'mə. O deyək ki, Rabbi, mən niyə görə kör etdin? Nəqəd kuntu basira, mən görürdüm axı. Mənim gözlərim var. İki, və kəzəlik ətətkə əyətunə fənəsitəhə və kəzəlikə liyumə tunsə. Mənim ayələrim sənə gəldi. Və sən onları tərk etsin. Tərk etdin. Tovhidi tərk etdin. İmanı tərk etdin. Bu gündə biz səni tərk edirik. Yəni. Ona görə insan nə qədər Allahın dinə tərəf gəlsə, onun qəlbi rahat olar. Və səbəbun şəfaəti nəbiyyi sallallahu aleyhi və səlləm. Allah Rəsulü sallallahu aleyhi və səlləmin şəfaəti üçün nədir? Səbəbdir. Buna dəlil nədir? Kimin hədisi? Hədis Əbi Hüreyrətə radiyallahu anhu. Qalə bin nəbiyyi sallallahu aleyhi və səlləm. Mən? Yox. Mən əsədun nəs bi şəfaətikə ya Rasulallah. Deyir ki, insanların ən xoşbəxti kimdir sənin şəfaətindən? Deyir ki, mən bilirdim ki, bu sualı sən soruşacaqsan. Və sonra nə deyir? Deyir ki, mən qalə lə iləh illallah xalisən min qəlbihi. Yəni, kim ilə illallah deyərsə, yəni, o mənim şəfaətimə nail olar. Deməli, lə illallah nədir? Tövhid kəlməsi. Yəni, kim onu gerçəkləşdirərsə. Bir də Vahb ibn Münəbbihdən soruşurlar ki, yəni deyirlər ki, lə iləhə Allah cənnətin açarı deyilmi? Deyir, bəli, açarıdır, lakin hər açarın nəyi var? Dişləri var. Əgər sən dişsiz açar gətirsən, qapını aça bilməzsən. Yəni, lə iləhə Allah açardır, amma sən bunun şərtlərini gətirməsən, əməl etməsən, o sənin üçün açmayacaq cənnəti. Yəni, cənnətə görə insan nə deməlidir? Lə Allahın dişlərini də gətirməlidir. O dişlər də nədir? Şərtləri. Bu qədər kifayətdir bugündən. Allah Azə və Cəllə iştifayda alınlardan eləsin. Allah Azə və Cəllə yardım etsin, hamımıza kömək olsun və bizim qəlbimizi iman üçün açsın və bizi sabit etsin və bizi ölümün və həyatın fitnəsindən qorusun və bizi yəni dünyanı məqsədimiz etməsin və elmimizin qayəsi etməsin, yəni dünyanı. Və Allah Azə və Cəllədən istəyirəm ki, bizi tövhid üzərində canımızı alsın. Və axırı dəvana, əlhamdülillahi rəbbil aləmin, subhanəkə Allahümə həmdik, əşhədu an la iləhə ilə ənt, əstəğfiruka və tövbə ilə.